Balakəndə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 5 nəfər saxlanılıb, 1 nəfər isə axtarılır. Balakənd şəhər sakini 35 yaşlı Elşad Məsiyevin evinə baxış zamanı oradan ümumi çəkisi 1,7 qram narkotik vasitə hesab edilən heroin aşkar edilərək götürülüb. Elşad Məsiyevin evində qonaq qismində olan 45 yaşlı Qəhrəman Bayramov və 36 yaşlı Mətin Məmmədovun narkotik vasitə qəbul etdikləri müəyyən olunub. Qəhrəman Bayramovun üzərinə baxış zamanı ondan 0,5 qram heroin aşkar edilərək götürülüb. Elşad Məsiyevin narkotik vasitəni aldığı Mətləb Yusubovun yaşadığı evdən 0,7 qram heroin aşkar edilərək götürülüb. Keçirilən digər tədbir zamanı rayonun gərəkli kənd sakinləri 43 yaşlı Nurullah Kutlasovun yaşadığı evdən 7,3 qram, 33 yaşlı Elşad Mustafayevin yaşadığı evdən isə 41,4 qram narkotik vasitə hesab edilən qurudulmuş marixuana aşkar edilərək götürülüb. 1984-cü il təvəllüdlü Balakən şəhər sakini Məsiyev Elşad Zahidoğlunun yaşadığı və baş keçirilən zaman 13 ədəd kağız bükündə ümumi təmiz çəkisi 1,689 qram olan narkotik vasitə hesab edilən heroin aşkar edilərək götürülmüşdür. Baxış zamanı Elşad Məsiyevin yaşadığı evdə qonaq olan Balakən şəhər sakinləri 1975-ci il təvəllüdlü Bayramov Qəhrəman İlyasoğlu və 1983-cü il təvəllüdlü Məmmədov Mətin İqbaloğlu ilə birlikdə narkotik vasitə qəbul etdikləri müəyyən edilmiş. Elşad Məsiyevin narkotik vasitəni aldığı 1981-ci il təvəllüdlü Yusubov Mətləb İsmailoğlunun yaşadığı və baş keçirilən zaman onun yaşadığı evdən təmiz çəkisi 0,691 qram olan narkotik vasitə hesab edilən heroin aşkar edilərək götürülmüşdür. Hər üç fakt üzrə cinayət işi başlanıb. Elşad Mustafayevin tutulması istiqamətində tədbirlər aparılır, digərləri şübhəli şəxs qismində saxlanılıb.